Türkiye'de Azerbaycanlı kriminal avtoriti Elnur Qasımov qətlə yetirilir. Kanalımız Modern Az'a istinadən xəbər verir ki, kriminal aləmdə Qardaşoğlu ləqəbli ilə tanınan Elnur Qasımov İstanbulda Nicat adlı şəxs tərəfindən öldürülüb. Elnur Qasımov mərhum Rövşən Lənkəranski kimi tanınan Rövşən Canıyevin tərəfdarı olub. Məlumata görə Elnur Qasımovun qardaşı Emin Qasımov da kriminal aləmdə Emin Naxçıvanski kimi tanınır. Qətli törədən Nicat adlı şəxsin mərhum qanunu oğru lotu quli kimi tanınan Nadir Səlifovun adamı olduğu bildirilir. Elnur Qasımovun cənazəsi Bakıya göndəriləcək. Son vaxtlarda Türkiyədə öldürülən Azərbaycanlı kriminal avtoritetlərin sayı artıb. Türkiyə hüquq mühafizə orqanları araşdırma aparıldığını mətbuata bildiriblər.